Daşkəsəndə sel sularında batan Elgün Orucovun doğmaları danışıblar. Mərhumun atası Məhərrəm Orucov oğlunun nişanlı olduğunu və toy olacağını bildirib. Payızda toy olacaqdı. Ən azı övladımı itirmişəm. Sel suları bir qoynumuzu aparırdı, onu əlini atıb tutmaq istəyərkən özü selə düşüb. Mərhumun əmis oğlu Nazim Orucov qeyd edib ki, sel Elgünü 3-4 kilometr aralıdakı körpüyə də aparıb. Pilesuvarda yol nəqliyyat hadisəsi baş verib. Hadisə rayonun Xırmandalı kəndi ərazisində qeydə alınıb. Ağcaqöyü rayon sakini Nazim Abbasovun idarə etdiyi mini avtomobili qəfildən yoldan çıxaraq aşıb. Nəticədə avtomobildə olan ailənin 1975-ci il təvəllüdlü Aynur Abbasova, 1997-ci il təvəllüdlü Ayşən Əbdülhəsənli, 1993-cü il təvəllüdlü Şəhriyar Əbdülhəsənli, 2017-ci il təvəllüdlü Əkbər Əbdülhəsənli və 2021-ci il təvəllüdlü Tuncay Əbdülhəsənli müxtəlif bədən xəsarətləri alıb. Yaralılar rayon mərkəzi xəstəxanasına aparılıblar. Sürgü Abbasov dünyasını dəyişib. İlkin məlumata görə, sürgü hadisədən əvvəl ürək tutmasından dünyasını dəyişib. Faktla bağlı araşdırma aparılır.